Birləşmiş Ştatlar Maliyyə Nazirliyi ötən həftə Rusiyanın Lukoil və Rosneft şirkətlərinə qarşı sanksiyalar tətbiq edərək onların fəaliyyətini 21 noyabr tarixinə qədər dayandırmaq üçün lisenziya verib. Ötən ay Britaniyanın da sanksiya siyasına düşən Rusiyanın neft nəhəngləri indi xarici ölkələrdəki aktivlərini satmağa çalışırlar. Yeni sanksiyaların Rusiyanın neft ixracına təsiri, Lukoilin xarici ölkələrdəki fəaliyyətinin taleyi barədə Rusiyadakı xüsusi müxbirimiz Fərid Əkbərov xəbər verir. Amerika Birləşmiş Ştatlarının Rusiyanın neft nəhəngləri olan Rosneft, Lukoil və onun törəmə şirkətlərinə qarşı sanksiyalar tətbiq etməsi, Ukrayna müharibəsi başlayandan bəri Rusiya neftinin ən böyük alıcıları olan Çin və Hindistan şirkətlərinin Rusiyadan yeni alışları dayandırması ilə nəticələnib. Rusiya prezidenti Vladimir Putin bu sanksiyaların müəyyən nəticələrə səbəb olacağını etiraf etsə də, onların Rusiya iqtisadiyyatına əhəmiyyətli dərəcədə təsir göstərməyəcəyini söyləyib. Ekspertlər prezidentin fikrini belə əsaslandırırlar. Rusiyanın neft nəhənglərinə qarşı tətbiq edilən yeni sanksiyaların ciddi təsiri olmayacaq. Çünki Rusiya şirkətlərinin neft satdığı ölkələr bu sanksiyaları formal olaraq dəstəkləyirlər. Çin də, Hindistan da bizim nefti almağa davam edəcək. Əlbəttə bu bizə əlavə xərclər hesabına başa gələcək. Lakin bu proses Rusiya neftinin alınmasına təsir etməyəcək. Bu sadəlövh arzudur. Nə Çin, nə də Hindistan Rusiya neftindən imtina edə bilməz. Avropanın özü də imtina edə bilməz. Ona görə də bütün sanksiyalara baxmayaraq Avropa sakitcə Macarıstan vasitəsilə bizim neftimizi alır. ABŞ prezidenti Donald Trump isə Kremlin yanaşmasına cavab olaraq sanksiyaların nəticəsinin 6 ay sonra özünü göstərəcəyini bildirib. Tətbiq olunan sanksiya fonunda Lukoil beynəlxalq aktivlərini satacağını açıqlayıb. Ekspertlərin fikrincə məhdud müddət nəzərə alınmaqla xarici aktivlər bazar dəyərindən xeyli aşağı satılacaq. Может быть, в каких-то странах американцам удастся. Ola bilsin ki, ABŞ Lukoilin hansı ölkələrdəki bölmələrinə qarşı tədbirlər görməyə nail olsun. Bu tamamilə mümkündür. Lakin bir daha deyirəm, Rusiyaya qarşı sanksiya tətbiq edən Avropa ölkələri özləri üçün Rusiya neftini almağa davam edəcəklər. Ola bilsin ki, Lukoilin hansı ölkələrdəki bölməsi cəzalandırılsın. Lakin bütün struktur işləməyə davam edəcək. Bu həm Lukoil'a, həm də Rosneftə aiddir. Məsələ ondadır ki, bu bizə yox, onlara lazımdır. Ona görə də nə qədər ki, onlara neft lazımdır, bu davam edəcək. Amerika Birləşmiş Ştatları və Böyük Britaniyanın sanksiyalarının tətbiqindən sonra beynəlxalq aktivlərini satışa çıxaran Lukoil, beynəlxalq neft treyderi Gunvordan təklif aldığını açıqlayıb. Şirkətdən verilən məlumata görə təklif olunan satın alma Lukoilin xaricdəki aktivlərinin 100%-nə aiddir. Şirkət artıq digər potensial alıcılarla danışıqlar aparmamağa razılıq verib. Rusiyada hesab edirlər ki, Lukoil xarici aktivlərinin treyder Gunvora satılmasından bütün hallarda udacaq. Çünki Gunvorla razılaşma olmasa şirkətin xaricdəki aktivləri, xüsusilə də Avropadakı aktivləri milliləşdirilə bilər. Ona görə də Lukoil bu riski nəzərə alaraq bütün hallarda Gunvorla sövdələşməyə gedəcək. Fərid Əkbərov, İTV Xəbər, Moskva.